Laçın rayonunda. Ola bilsin kəndin adını deyə bilmədim. Üzüldüm. Laçında bir yay göz açıb. Və 1992-ci ildəki erməni faşistlərinin işğalı ki, güclənirdi günü gündən. Ordumuz var idi, amma kifayət qədər təcrübəmiz və silahımız olmadığından, bəzən kadrların da düzgün yerləşdirilməməyindən itkilərimiz çox olurdu. Həmin onlardan birində dünənləri gördük ki, Rəsul Arifoğlu 30 ildən sonra gətirib dəfnindən. Ağayarın ailəsi Laçını tərk etməli oldu. Ailə oradan çıxanda onların iki evladı vardı. Birinin 3 yaşı vardı, Nicat dadı, Allah kömək olsun, sağdı, həyatdadır. Digərinin isə 1 yaşı vardı. Bu 1 yaşında olan uşağın adı Erkür idi. Bu vaxtı cəmatımız, elimiz, babamız, kimisi İmişlinin çöllərinə, Beyləqana, Saatlıya, digərlərlə Sumqayıta deyiləndə pənah gətirdilər. Və uşaq burada böyüdü, Sumqayıta şəhərində oxudu, təhsil aldı. Və burada məktəb başlamağından sonra əskəri xidmətinə getdi. Əskəridən də sonra müddətdən kənar hərbi xidmətə başladı. Ailəli idi, bir evladı var, qız evladı var. Allah ailəsinə, ata-anasına səbirlər versin. Bizim bir neçə şəhidimiz var ki, o şəhidlərimiz Şuşaya qədər gedə bildilər. Bəziləri görürsən ki, qələbənin bir addımlığında, amma Ergün qələbəni görən şəhiddir. Yəni, noyabr 8-də zəfər günü fərmanı verilənlərə Musa olub, onu yaşayıb və yəni noyabrın 10-da Şuşa şəhərində gözlərinin dünya işinə əvəli Allah şəhidimizə və şəhidlərimizə rəhmət eləsin. Mənə bağışlayın, dəhərlənirəm. Burada çoxlu sayda şəhid analarımız var. Gözüm onlara tutulan bir Azərbaycan kişi kimi, bir şəhid atası kimi. Onun ki, həsrət çəkmiş bir insan kimi. Sizin qarşınızda baş edin. İnşallah bir şeyin varsa səsləndirmək istəyirəm. Onu bir neçə məclisə demişik.